İsmayıllıda daha bir şəhid ailəsi və 5 Qarabağ müharibəsi əlili evlə təmin olunub. Rayonun İvanovka kəndində evlərin sənədlərinin təqdim olunması münasibətilə tədbir keçirilib. Evlərin təqdim olunması Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Rayon İcra Hakimiyyətinin rəsmilərinin iştirakı ilə baş tutub. Qeyd edək ki, eyni təbəqədən olan insanların rifah halının yaxşılaşdırılması məqsədi ilə bu cür tədbirlər silsilə şəkildə davam edir. 6 ailə İsmayıllı rayonda evlə təmin olunacaq. Növbəyə düşən qazilər və şəhid ailələrinin üzvləri bu əlamətlər gündən böyük məmnunluq və sevinç hissi duyduqlarını və Cənab Ali Başkomandana təşəkkürlərini bildiriblər.